Oruç tutmaqla ruh həm və cismən saflaşan müsəlmanlar bununla həm İslam dininin əsas qaydalarından birini yerinə yetirir, həm də 30 gün müddətində aclığa, susuzluğa qarşı öz iradələrini nümayiş etdirirlər. İnsanları Allahın lütfünə daha da yaxınlaşdıran Ramazan ayı Onlara yüksək mənəvi dəyərlər Ali bəşəri hissələr təlqin edir. Uca Allah bu mübarək ayda insanlara daha çox səvap qazanmaq, günahlarının bağışlanması üçün imkan yaradır. Qalblərində xoş əməllərə meyli artırır, nəfsə və şərə qalib gəlməyin yollarını göstərir. Bu mübarək ayın bitməsi Fitr bayramı ilə qeyd edilir ki, onun da bir çox vacib əməlləri var. Həmin gün insan təmizlənir və bayram namazı qılır. Məscidlərdə dualar oxunur. Eyni zamanda ən vacib əməllərdən biri də maddi vəziyyəti çətin olan insanlara fitrə zəkatının verilməsidir. 3 kilo buğda, ya 3 kilo arpa, ya 3 kilo hurma, ya kişmiş, ya qaysı 3 kilo. Sadaladığım həmən o əmtiyələri bazar qiyməti ilə ya qiymətini ya da ki özünü müstəhaqqinə sahibinə ehtiyacı olan insanlara çatdırmaq lazımdır. Qafqaz müsəlmanları idarəsinin qazisi bildirdi ki, imkanı olanlar göstərilən məbləğdən daha da artıqını ödəyə bilərlər. Biz heç birimiz buğda yemirik. Un yeyiri, hamımız boş çörəy yeyiri, xurma yeyiri bu gün. Xurmanın kiloyu 5 manat, 10 manat arasındadır. Heç olmasa bu illər nəzərə tutduq ki, adam başına 5 manat verilsin. Yəni söhbət imkanlıdan gedir. Unutmayaq, ehtiyacı olan kimsələrə sədaqə vermək. Onlara imkan daxilində yardım etmək müqəddəs dinimizin tövsiyə etdiyi gözəl əməllərdəndir. Allah tutduğumuz orucu, etdiyimiz duaları qəbul etsin. Aytan Sakit qızı Vüsalələ Küpərov Lənkəran